Salamlar, saygılar, aziz milletimiz, aziz xalqımız, aziz Azərbaycanımız, dünyaya səpələnmiş, mühacirətdə yaşayan və ürəkləri vətən eşqi ilə döyünən Azərbaycan qəhrəmanları. Hər halda bu gün də yeni bir proqramdan sizi xidmətinizə gəlmişik. Bu proqram tarixi günlərimizə həsr olunur. İki dənə tarixi gün, biri Səttarxanın 1289-cu il Bağ Ətabəkdə Yeprim xanınla toqquşur, yəni dövlət polisinlə toqquşur və ayağından yaralanır və onunla da elə şəhid olub gedir. Və ikinci mozu 1246-cı ildə Səttarxanın Qaradağda anadan olmağı haqqında Cənab Ağayı Düşdür Yahyayı cənabları danışacaqlar. Və bəzi siyasi məsələlərə, siyasi Beqoğlu Səttarxanın həyatında olan mövzulara işarət buyuracaqlar. Və ən önəmli mövzulardan da biri Bostanabadın yaxınlığında Quru Göl haqqında və onun quruması mövzusu və onun iqtisadi cəhətindən, ekoloji cəhətindən bizə hansı xəsarətləri və hansı ziyanları Azərbaycana gətirməyi də Ayı Düşdür Yahyayı cənablarından xahiş eləmişik. Bu haqda da millətimizə, xalqımıza müzakirə mövzusuna çevirək. Təəssüflə, Quru Gölün həm iqtisadi cəhətdən, həm ekoloji cəhətdən nə ziyanları olar, ona heç bizim millətimiz, xalqımız diqqət eləmir. Eləyə bilər. Təbrizin havasında hələ iqtisadi məsələsi nə qədər həmiyyətlidir, onu Ayı Düşdür danışacaq. Amma ekoloji cəhətindən nə qədər bizə həmiyyətlidir, o da çox mühüm bir mövzudur. Ayı Düşdür, bir hər hal lazım deyir sizə təqdim edək. Çox qısaca elə bunu deyə bilərəm, elimizin, dilimizin boynunda çox əməci olan bizim ustadlarımızdandır ki, həmişə onun danışıqları, sözləri bizim mübarizə yolumuzda bir çıraq kimi özünü göstərir. Yanırlar, nur saçırlar millətimizə, xalqımıza və həmçinin xüsusilə o adamlar ki, İranın və Azərbaycanın siyasi səhnəsində huzurları vardı və Azərbaycan xüsusunda mübarizə aparırlar və məxsusən peyşəvəri haqqındakı həmişə bizim ən önəmli mövzularımızdan olduğu üçün Ayı Düşdür sahib nəzərdilər və onlarca kitab yazıblar və məqalələr yazıbdılar və nəşr edibdilər. Ayı Düşdür, çox xoş gəlibsiniz bizim verilişimizə. Həqiqətən həmişə bir ya sadiqanə belə çağırırıq, gəlirsiniz. Belə bizim bu saatlarca burada hər ay belə neçə dənə proqramlarda bizə yardım edirsiniz, bizim əlimizdən tutursunuz, sizə öz minnətdarlığımı bildirirəm. Və hər hal, mən düşünürəm ki, millətimiz də, xalqımız da sizə elə minnətdardırlar. Hər halda təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Buyurun, söz sizindir. Cənab Süleymanım, mən də sizdən təşəkkür edirəm ki, belə bir fırsat mənə verirsiniz ki, öz millətimizlə belə üz-üzə oturaq danışaq və bəzi şeyləri ortaqlaşa qabağa aparaq. O, mənim üçün böyük iftihardır. Azərbaycan millətinə boşluq yox. Biz hamımız boşluq yox. Azərbaycan milləti
Bilirsiniz ki hele bu son illerde, hele bu son neçe illerde zulüm altındadırlar. Bunları aydınlatmak mecburiyetindeyiz. Hem siz hem ben diğerler, diğer dostlar, diğer arkadaşlar. Ve ne mutlu bana ki eğer elimden gelirse Azerbaycan halkına ben de selam arz edeyim, selam deyirəm ve aynı zamanda mutluyum ki onlarla danışıram ve sizden teşekkür ederim ki bile bir imkan benim için hazırlayırsınız, sağlayırsınız, sağ olun. Sağ olun. İsterseniz birinci sualdan başlayaq. Bəli, bu bizim borcumuzdur, koy bunu arz edeyim. Bu bizim borcumuzdur ve hakikaten sizden istifadə eləyək. Nə qədər Allah sizin canınızı sağ eləsin, həmişə səlamətlik üzü versin. Amma hər hal bu fürsətləri ki yaranıbdır. İllər boyu o təcrübələr qazanıbsınız, o universitetlərdə dərs deyibsiniz, o hər hal tələbələriniz olubdur. Və indi də bu günləri, bu pensiyaya çıxmaq, bu təqaüda çıxmaq zamanında da elə həqiqətən öz bir gücü ortaya koyup ve milletimize çatdırırsınız. Şu hakikaten büyük bir iştir. Buyurun çok, indi söz. Çok teşekkür ederim Cenab-ı Süleyman. Çok sağ olun. İftihardır bizim için. Cenab-ı Süleyman'ı bu murda dahi Azerbaycan için çok ehemmiyetli bir aydı. Çünkü bu murda dahinde siz işaretlediniz şimdi iki murda da 1289'da bilirsiniz ki Settarxan koşunu ilə 300 koşunu ilə Tehran'a geldi ve Tehran'da Meşrute İnqilabının necat vermek için. Ve bilirsiniz ki aylarca Tebriz'de aclığıyla karşı karşıyaydılar. Mehmet Ali Şah'ın koşunu Qazzaq koşunu ilə birlikte Rus koşunu ilə birlikte onları Tebriz'de Tebriz'in her yerini bağlamıştılar Cenab-ı Süleyman. Heç bizzat Tebriz'de çatmırdı bunlara. Ama bunlar mukavemet elədiler. Kişi kimi mukavemet elədiler. Orada bir hatıra gelir. Sərbazlardan biri ölür. Yani vurulur. Ve diğer sərbazlar gelirler ki bunu soyundursunlar. Bu yok deyir. Deyir, bana haqqı yoktur siz oynayarsınız. Gedin, Settarxanın özü geldi. Bu çok büyük bir adetdir. Belki eşitmişsiniz bu hadisəni. Bəli, gelir baş üstüne ve nihayet. Yani demek istedim ki, Azerbaycan'da hanımlar da kişiler gibi mücadele sahasında olublar. Mübarizədə mücadilədə kişilər kimi mübarizə ediblər, mücadilə ediblər və indi də mücadilə edirlər. İndi də nə bilim xanım Rəxşi, Bəni Etimad bunlar hamısı Azərbaycanlıdırlar, Türkdirlər, Türk, Azərbaycan Türklərindəndirlər. Bunlar bir sürü bu Azərbaycan Roşənfəkləri, elitləri, Azərbaycanın için ürəkləri çırpılan insanlar vardılar. İndi o İran vəziyyəti belə olub ki, o kültürlə böyüyürlər. Yəni hani Fas kültürlə böyüyürlər, Fas kültürlə yetişirlər və istirlər bildiklerini Fas kültürlə millətə yayışsınlar. Amma bunların çoxu Türkdir. Azərbaycan Türkidir. Settarxanın bilirsiniz ki bizim dünən 14-də Murdadır. 14-də Murdad Meşrutənin qəbul olunuş günüdür. Yəni Müzəffərdin Şah Meşrutəni qəbul edir. Ay Süleymani, Meşrutə Rıza Şah da və Muhammed Rıza Şah zamanı məzlum qaldı. Meşrutə inqilabı açılmadı, deyilmədi. Tətil oldu da. O, İndi olan bu məsələyə işarə buyurdunuz. Mən bir dənə sorğu qoyun. Əlbəttə sorğu yox. Sizdən nəzər istəyəcəm. Sorğu deyil. Maşallah Acduani təzəlikdə bir müsahibə eləmişdi.
bir dənə maraqlı bir mövzuya işarə elədi. Dedi ki, nə inqilabı İranda, inqilabı 57-də, 1357-də və hətta inqilabı məşrutiyyətdə. O bəstər fərhəngi, demokrasi İranda yaranamadı. Ki Rıza Şahla da daha yap sert onun karşısında dayanıldı. Bu ne sizin nəzərinizin əmənədir? Bak bu çok əhəmiyyətli bir mövzudur ki. Əgər çok üzr istəyirəm. Deyir Ərlan İngilizatda məsələn Befers indi o İranda o inqilab için yaranır. Deyir o bəstəri demokrasi əgər yaranmasa o fərhəngi demokrasi İranda yaranmasa heç təsir olmayacaq. Gənə də istibdad bizə hakim olacaq. Muhammed Ali Humayunu Katoziano'nun ve diğerlerinin de bu muhitte sualları var. Hatta sualları budur ki, İran çıxıb, əzizləri, teknoloji bilaqla qabağa gedirdi, iqtisadi yerdən tosiyyə tapırdı, vəziyyət iqtisadisi də millətin pis deyirdi və necə oldu birdən-birə millət havalandı, ayrı bir vəziyyət yarandı və 57-nin inqilabı ortaya çıxdı. Bu niyə belə oldu? Çox adamlar bunun üstündə işləyiblər. Yerevan Abrahamyan da işləyir. Ki, niyə belə oldu? O camiyyəşinaslar, iqtisadçılar bunun məsələni mətrəh edirlər. Bəli, vaqiyyət budur ki, cənab Süleymani, o bəstər ki, amadı olmalıydı ki, inqilab onun üstündə otursun, o payırlar qurulsun və inqilab onun üstündə şeyh tapsın, o payırlar mütəəssifanə zəif qaldı İranda. Bunun da neçə səbəbi var. Biri budur ki, ay Süleymani, Avrupa ilə biz müqayisə edirik. Biz Avrupa gözü ilə məsələyə baxırıq. Vaqiyyət budur ki, Avrupada bu məsələ 1400 miladi illərində deyirəm, amma 1450-lərdən, yəni İstanbulun fəthi ilə 1453-də İstanbulun fəthi ilə başlayan Rönesans, bilirsiniz, Rönesansın əsas səbəbi Sultan Məhəmməd Fatih'in İstanbulun fəthi ilə başlayır. Və ondan sonra İtaliyaya məsələ müntəqil olur, İtaliyada parçalanmalar olur, katolizmdə və Rönesans doğur. Və 1450-lərdən sonra, bax, illərcə tam 1750-lərdə inqilab sənəti başlayır. Yəni, bütün bu müddət içərisində payələr qurulur. Qurulan o payələr, möhkəm payələrin üstündə yavaş-yavaş İnqilab sənəti olur, rüşd fikri olur, rüşd iqtisadı olur, Roşəngəri dediğimiz o dövrə başlayır və nəhayət Avrupa kilisədən ayrılır, kilisə öz yoluna gedir və iqtisad da ayrı yola gedir, hükumət da ayrı yola gedir və demokrasi ayaq tutur. Yəni bu bir prosesin nəticəsidir. Bizdə belə bir vəziyyət olmayıb. Məncə, Nasrəddin Şah Qacar ki, indi bu qədər onun haqqında hələ Rıza Şah zamanı və ya Muhammed Rıza Şah zamanı çox şeylər deyiblər, çox pis zatlar deyiblər. İran tarixində Nasrəddin Şah zamanı, Qacar dönəmi əslində İranın demokrasisinin payəsi qoyulub. Bax, o şəraitdə, bax, 50 il pəhləvi rejimindən sonra bir dənə inqilab olur, İslami inqilab olur. Amma Qacar dönəmində bir dənə inqilab olur, məşrutə inqilab olur. Fərq burdadır. Onlar ki, iddiaları budur ki, Pəhləvi xanədani İrana çox şeylər gətirib, elə siz bu sual eləyin. Və o çox şeylər gətirilən, o çox şeylərin nəticəsində 1357 niyə inqilab İslamı oldu? Mən belə düşündüm, məşrutiyyət nəticə o bəstərsazi fərhəngi ki Nasrəddin Şah eləyibdi, onun intidadında gəlir. Dəqiqən ay Süleymanı, bax, buna şeypin modernizm deyirlər. Zaten Rıza Şah zamanı, Muhammed Rıza Şah zamanı. Deyir karxanlar gəlsin, təsisat qurulsun, amma mənim payələrimi qücüzləndirsin. Mənim istibdad payələrim qüvvətlənsin. Muhammed Rıza Şah zamanında deyil olur. Deyir, hani sənət gəlsin, Rusya iqtisadı olsun, Tosiyyə iqtisadı olsun, şəhərin işini çoxalsın, bunlar hamısı olsun amma
mənim kontrolümdə olsun, mənim istibdadıma bir zərər yetirməsin. Halbuki yəni siz deyirsiniz ki, Pəhləvinin o modernizm, o beqoli demokrasi də modernizmin bir hədiyyəsidir də. Əslində şeyh modernizmdir, o modernizmlə demək olmaz ona. Modernizm məsələn bu cür fikirdir. Qabaq cənab Süleyman, modernizm fikirdə modernizm. Düzd. Zihniyyətdə modernizm. Əndişədə modernizm. Ki, o fikir, o düşüncə yaranmayıbdır bizim millətimizdə. İnqilablar olubdur peydərpey. Həm məşrutiyyətdə, həm zatda məşrutiyyətin qabağında gəlir diktatoriya Rıza Şah yaranır. Diktatoriya Rıza Şahdan sonra diktatoriya vilayəti fəqih gəlir. Yəni o bəstərə lazımı qoymur yaransın. Ortaya çıxmır. Hətta mən bunu iddia edirəm ki, Qacar dönəmi daha millətin qudrətə çatmasının qapıları, yolları açıldı. Yəni, İnqilab Məşrutə də bunu göstərdi. İnqilab Məşrutə demək, yəni, şaha deyir ki, mən sənə ixtiyar verirəm, amma məşrut ixtiyar verirəm sənə. Millətin, bax, millətin ağası ilə millət özüdür. Millətin təklifini millət özü rövşəlirlər. Qanun-ı Məşrutənin, bax, o müstəşarlar dolayı Təbrizi ki, gedir Qanun-ı Məşrutəni yazır, Fransadan iqtibas edir, gətirir. Orada deyir ki, payı hökumət millətdir. Payı hökumət, bax, 1357-də deyir, payı hökumət Allahdır. O müqəddəmi qanun əsasıdır. Orada deyir, payı hökumət millətdir. Millət təyin edər hər şeyi. Bu, məşrutə inqilabının nəticəsidir. Və bu da bir özbaşını olmayıb. O rövşən fikirlər ki, sən Abbas Mirzə zamanı göndərildi Avropaya. Ki, gedin təhsil ediyorsun, Avrupa'dan teknik getirin, Avrupa'dan Rusya fikri getirin, onların yavaş yavaş İran'a dönmesiyle onlar her alanda faaliyetlerin başladılar. Ay Süleymani, bak Nasreddin Şah gelir Avrupa'ya qeydende özüyle maşini, durbini, əkkası getirir. Durbini, filmbərdarı getirir. Bunların hamısını bak yukarıdan indi təsəvvür ediyorsun ki, mesela bu işi elə bir məsələn, Ayətullah Xamenei bu işi görərmi? Gedib Avropadan modern bir şey gətirərmi? Mümkün deyil. Çünki bunların oturduğu payə, bunların oturduğu sistem, Şahın qurduğu sistemin üstündə oturublar. Yəni, çox adam bunu yanlışlıqla deyir ki... Tramvayı gətirirlər. Tramvayı ki, Tehran için... Qarxanı bəğ gətirilir, tramvay gətirilir, ruzlamı gətirilir... Ha, istibdad da vardı, vardı. Bir sürü de ama onun yanında Ruhşen Fikirlerin kabağı yolları açığıydı. Ruhşen Fikirler bir sürü faaliyetler edildiler. Hatta o kadar faaliyet edildiler ki, dedim lan İngilab-ı Meşrut ortaya çıkar. Sen hakikat buyurursunuz ki, tosiyi siyasi Nasreddin Şah zamanından başlanır və həmin tosiyi siyasi ki, ezami danışçı da elə özü tosiyi siyasiydi. Bu zeydir olsun güçlüydü. Gəlir məşrutiyyətdə özünü göstərir. Bu məşrutiyyətdə ay Süleyman, bu məşrutiyyətin payələri biz Azərbaycanlıların kinin üstündə qurulur. Düzd. Bunun məsələn, bax, bütün tarixə müraciə olunsun, baxın, görün, nə biləm, bütün o adamlar ki, fikir yürüdüblər, Talibov olsun, Axundov olsun, Axundzadə, Mirzəfər Əli Axundzadə. Bunların, Məlikovlar, bunlar hamısı görsən ki, bir yerdə Azərbaycanda yetişmiş və Azərbaycandan gedib Tiflisdə olsun. İşte Ruhnamə, çapxana, ondan sonra mədrəsə, ondan mədrəsi modern. Bəli, bəli, modern. Bəli, o siyasi fəaliyyəti ilə. Rusiyyət fəaliyyəti ilə. Bunlar Məhdi Kudək hamısı Təbrizdən başlanır. Təbrizdən başlanır. Zaten Təbrizə deyirlər, Fasiyyə deyirlər, Şəhr Əbbəlin haqqında. Yəni, bütün hər şey oradan başladığı için tabii ki, bu da təbiyyidir ki, Urupiyaya daha yaxındır. Urupiyaya yaxın olduğu için qapı açıqdır. Şəhr o qərbin təqatudur.
Bəli. Oradan gedir, gəlir. Orada İpək yolu üstündədir. Bütün o fikirlər, məhsulat, iqtisadi fəaliyyətlər Təbrizdədir, Azərbaycandadır. Hələ Azərbaycanın bir ayrı iqtisadı da var, bax. Ay Süleymanı, əslində mən deyə bilirəm ki, Qacar dönəmi əsas paytaxt Təbrizdir. Düzdür. Çünki Təbrizə bak o zatlar ki gəlirmiş eşikdən, səfirlər, səyyahlar, bunlar o zərgahları Təbrizdeydi. Əvvəlcə Təbrizdə müzakirə edirdilər, Təbrizdə görüşürdülər, ondan sonra Tehran'a geçirdilər. Hətta Təbriz bilirsiniz ki, mərkəz idi ki, şahzadələr ki, istəyirlər sonra hükumətə yetişsinlər, şahlığı əldə eləsinlər, Təbrizdə eğitim görərdilər. Təbrizdə anmuz işçilərdə. Təbriz mərkəzi siyasiydi. Və ona görə də çox təbiiydi ki, İnqilab Məşrutə Təbrizdən başlayır. Və İnqilab Məşrutə nəhayət dərəcədə, bax İnqilab Məşrutə o nə bəneyi səğir ki gəlir, İstihbarat istibdadı səğir gəlir, yine istibdadı səğiri Təbriz yıxır. Necə yıxır? Səttarxanın aylarca Ay Süleymanı aclıq içərisində, bax aç kalmıştı. Bütün kapılar, bütün yollar, dervazalar muhasirede bağlanmıştı. Ve millet bak o açlığıyla, o susuzluğuyla, o vaziyetle meşrute inkılabını diritti. Meşrute inkılabının hatta besle kurtarılması için, yani meşrute inkılabının necat vermek için geldiler. 300 tane serbazıyla geldi Tehran'a. Tehran'da yakışı şey karşılanmadı. Çünkü Tehran'da buna birinci zatta buna dediler ki, sen geldi, sen Mehmet Ali Şah'tan kaçıp indi gel sen teslim ol veya serbazları mesela teslim et, silahlarınızı koy. Onun da zaten bu ki, ben bu adamlara silahlarımı verenden sonra bunların cevabını ne veririm? Eğer sabahlara taarruz olunursa bunlar zaten taarruz olundu. Birçoğu zaten vuruldu, öldürüldü. Hatta özü de Bağatabek'te saklıydılar. Bağatabek'te Ay Süleymani. Bağatabek'te vurdular. Ayağından yaralandı. Zaten yarar. ahirine kadar da zaten o ayağı kirkeledi. Neler oldu o ayrı mesele. Az da bir pulla onu besle bazı şeylerdi. Ay Süleymani. Ölümün de Azerbaycan'a göndermediler. Koymadılar Azerbaycan'a. Afadılar Bağı Tuti'ye şeyde bastırdılar. Şartlı Artı lazımdı. lazımdı. Şartlı lazımdı bastırdılar. Kim bilirsiniz son zamanlarda iki defa da taarruz olup onun kabrine. Kabrine bile taarruz olup taarruz edildiler. Halbuki onun esas Bu hükümetin ben zamanında. de halbuki onun bile kadar esas zade Tebriz idi. Bu kadar da o da dünyaya gelip zahmetkeş idi, hanevadası zahmetkeş idi, özü zahmetkeş idi. Elbette bunun yanında belki de basavat şey vardı yani sağlar milli. Bağırhan vardı. Onun müşavirleri var idi, çok güçlü müşavirleri var idi Heydər Əliyev'in. Demek yani bir sazımandehi, bir organizasyon sazımandehi Azerbaycan'da teşekkür edilmiştiler. Ki Settarhan'ın özünün de bu işte diyakati vardı. Bu işte mesela Settarhan'ın da bir şehameti vardı. Hem şehameti hem liyakati. Hem de ki Settarhan nihayet demokrasiye inanırdı Ay Süleyman. Hatta biliyorsunuz bir de bize söhbet vardı ki o Kazakhan'ı Rus değiller ki sen zadeler ki bilmem, perçemli zadı değişti. Perçemli A perçem var. Ki teslim ol perçemli. O diyor hayır ben böyle bir şey teslim olmayacağım. Ki zaten teslim olmuyor ve nihayet muvaffak olur ta gelir sade İnqilab-ı Meşrutani necat verir. Ve ruhu şad olsun. Hemşe bizim hatırımızdadır. Biz zaten Settarhan'ı sembol görürük. Ve milli hükümet kurulundan sonra Süleyman ilk işi zaten milli hükümetin Settarhan'ın mücessemesini berpa eylemeli. Settarhan'ın mücessemesini berpa eyledi. Ve dedi ki, yani istedi desin ki, ben Settarhan'ın yolunu idame vereceğim. Settarhan bizim tarihimizde İftihardı bizim tarihimizde, yerleşen bir insandı bizim tarihimizde. Tarihimizi canlandıran ve bize hüviyet veren bir insandı Settarhan.
Hayır, düşdü. Bir dənə də qoyun icazə ver söz burada bir sual soruşum. Bəzi adamlar bizim o ziyalılarımızdan belə etiqadları vardı ki, Fars şovinizminin təsəllütü idi ki, Səttarxanı orada o bağ ətavək cadı. Yəni dər həqiqət Azərbaycanı məşrutiyyətdən qırağa qoymaq, kənara qoymaq xarakteri daşıyırdı. Siz necə bunu düşünürsünüz? Vahiyyatdır ki, Süleyman, banki Səttarxan məşrutiyyəti necat verdi. Dedim, Səttarxan xoş qarşılanmadı orada. Səttarxan təhmil oldu. Səttarxana, bilirsiniz, həmlə elədilər. Səttarxana həmlə elədilər. Səttarxan gəlmişdi. Məşrutiyyəti qutarıb, məşrutiyyət inqilabını necat verib. Ama bu Naciye zadı bir sıra, bir ki, bundan təşəkkür edirlər, bunu bir sıra təkrim edirlər. Bu adama güllə yağdırdılar. Bu adamın neferatını öldürdüler. Bu adama ellerinin gelen zulme değiller. Burada heç vaxt Yeprim Xan'ın o belə rolu ki onu sərkub eləməkdə, orada zad eləməkdə çox bunun haqqında zad eləmirlər, mətrəh eləmirlər tarixdə. Tarixçilər çox buna belə təhlil eləmirlər, analiz eləmirlər. Bunun da ehtimala səbəbləri ola. Cənab Zeymanım, mən bütün inqilab məşrutə bilirsiniz ki, biləxərə Avropanın təsiri altındadır, Fransanın qanun əsasının təsiri altındadır, inqilab Fransanın təsiri altındadır. İnqilab məşrutədə məncə dini zatlar çox böyük bir rol oynamır. Yəni, Yatıram xanın erməni ola bilər, digərləri ola bilər. Yəni, zənn eləmirəm ki, sırf onun erməni oluşu Zadi Beyslə Səttarxanın dövülməsində, vurulmasında təsir eləmiş ola. Amma bəllidir ki, o biləxərə bir teydat istibdaddan yana hərəkət edirlər. Bir teydat Azərbaycanı baş çəkir Azərbaycan. Azərbaycan inqilab məşrutiyyəti başladı. İnqilab məşrutiyyəti icra edib. Həm Azərbaycanlı şahlar tərəfindən Qacarlar hamısı türkdür. Türk Qacar şahları tərəfindən inqilab məşrutiyyə biləxərin Müzəffərdin Şah tərəfindən imzalanıb və icraya qonulub. İcranın qonulmasına qarşı qoyan Məmməd Əli Mirzəli də yenə Azərbaycanlılar təxtdən salıblar. Yəni bu Ay, göstərir ki, o Qacar olmaq sırf zat diyor ki, Yahya Mirza idam olur. İrəc İskəndərinin dədəsi. bəli, yox, biləxərə o da O da bəllidir ki, bunlar İskəndər tərəfindən zat olur da. yani bəllidir yani Azərbaycanlılar çoğunluqdadır. Həm sayı olaraq çoxdurlar, həm Fakat nüfusan özür 500. dilerim danışırsınızsa ben çok atlanıram sizin sözünüze çok bağışlayın. Yahya Mirza həmin Təbriz məktəbinin adamlarıdır ki, təqdim olur. İrəc İskəndəri də elə o sahədən, o zatdan gəlir, teykdən. Süleymanım, Təbriz'de teşkilatlar çok kurdu. Merkez Qeybi kurulur. Ne bileyim bir sürü kuruluş, teşkilatlar kurulur. Bu hedefi qabağa aparmak için. Meşrut inqilabını qabağa aparmak için. Ve aparırlar da. Meşrut inqilabının payesi dedim Azerbaycan'da kuruldu. Ve payesi kurulan o paye, kurulan o teşkilat özünü Tehran'a təhmil elədi. Yani Azerbaycan meşrut inqilabını Tehran'a təhmil elədi. Ve bu başardı da. Hatta onun kurulması için dedim de Səttarxan da oradan durdu Təbriz'den. Geldi 300 nəfərinlə Tehran'a ve necat verdi meşrut inqilabını. Ama meşrut inqilabını necat veren adam pek hakkına, hukukuna çatmadı. Koymadılar. Koymadılar burada dedim ey adı yarlandı. Neler oldu, neler oldu. Ay Süleyman'ım bir tane bir söhbet hemşe değiller. Değiller peki ondan sonra Rıza Şah iş başına gelene bile. O Rıza Şah iş başına getiren Ahmet Şah. Ahmet Şah onu Serdar-ı Sipahi ilan edip onu bile kare imkanat verip vezir ilan edip. İngiliz de orada işini görüp. Yani işi görüp ama niye bu kadar Rıza Şah?
Azerbaycan'a karşı bir hıncı vardı. Azerbaycan'a karşı sanki bir kini vardı. Handan efendim. Ha, halbuki özü de biliyorsunuz ki kök olarak Azerbaycan Türk'tü. Rıza Şah kök olarak Türk'tü. Hanımı Türkiye'ydi, dedesi de Türkiye'ydi, dedesi Kafkaslardan yani burada yerleşmişti. Buna rağmen onun tek bir zadı vardı ki men İngilab merkezi ki Azerbaycan'dı gene o İngilab merkezini çökerden yok ediyor. Orada olan Roşenfikler yani dağda. Bu Roşenfiklerin dağılması için de onların iktisadi faaliyetlerinin kabağı alınmalıdır. Azerbaycan, Tebriz ikinci şehir zadından çıkıp yavaş yavaş üçüncü, dördüncü bilirsiniz ki indi 1402'de Tebriz 6. şehirdi. İllerce ikinci şehir olan hatta siyasi açıdan 23. şehir hesap belli, olunuyor. siyasi açıdan hatta mesela hani birinci şehir olan Tebriz indi artık ehemmiyetsiz kalıp ehemmiyet verilmiş ve hatta indi de ben de siz, veyahut da siz işaretlediniz ona döneceğim. Bizim iktisadi esaslarımızı darmadağın edirlər Ay Süleymani. Bu düşmənçilik meselesi değil. Vaqiyyət içi görürük. Bir tane deryayı onu diye Ay düştür. Düşmençilikti bu. Bakın bir de ben verdi yok, şakardım bu. benim mənzurum budur ki mən düşmənçilik yaratmaq istəmirəm. Amma Yok düşmənçilik o yaradil de. hakimiyet. Bak onu ay düştür. Tezelikte bu ben bir numayişka oldu Senendet'te. Ben. Azerbaycan'ın da zatları çekti. Azerbaycan feşleri, halçaları orada numayişe koymuştu. Orada o nümayişçiler iki iştirak eləmişdilər. Onların bir canlı müsahibəsi var idi. O müsahibədə deyirdilər ki, Azərbaycanın fərşi adına fərşləri Çində toxuyurlar, toxunur, gətirib Azərbaycan adına qalib eləyirlər. Bəli. Bəli. Bu Bəli, nə demək? Yəni bu dövlət bir siyaset qabağa aparır. Bu siyaset nədir? Azərbaycanın sənayeyi aradan aparsın. Azərbaycanın başmağı ki bəli. o kələyi o Üsküdə sizin Hələ deyil bəli. Bizim məntəqədə. bizi yaylıq deyirik, kələğayı da deyirlər bəzi ölkələrdə, Rusəri de, Farsça Rusəri deyirlər. İki sünnəti Rusərimiz əlan əməllən aradan gelibdir. Ben. Beyran. Başmaq. Yani ayakkabı tutu zat edirdiler. Tebriz'de lan bir tane tokunmur. Bir tane gayrılmur. Tebriz başmağı, Tebriz ayakkabısı Fiyatında marka. İtalya ile mukabil edildi. İtalyan başmaklarıyla hem modda hem çok da Tebriz'de bir sürü çok da modehliymişler. İleyini de modehlediler. Ve müteessifane bizim iktisadi payilerimizi mütezazil edirlər. Mən iki danasını bu akşam dikkatinizi çekirəm. Biri Urmi Gölü'dür. Ay Süleymani, Urmi Gölü'nün kurudulması, yok olması meselesi bir tarafa ki öz nümayəndəsi, Urmi nümayəndəsi deyir ki, birinci etapta, birinci mərhələdə 5 milyon insan yerinden yurdundan olacak. Hiç ben onu koyarım kenara. Değil ama neler olacak? Ben... Bir kuru ehya bizi Ben. tezir edecek, icat edecek. Ay Süleymane, bak Urmi Gölü'nün kurulmasıyla minler iş yok olur. Minler iş imkanı yok olur. Bir kere biliyorsunuz ki hedemat bugün dünyada çok ehemmiyeti var. Hedemat şamiline nedir? Restorandı, otelcilikti, ne bileyim, bazı tefrihi faaliyetlerdi. Urmi Gölü'nün etrafında yüzlerce lokanta vardı, yüzlerce restoran vardı. Kayıklar vardı, tefrihi faaliyetler vardı. Ne bileyim, onun yanında oteller işliyordu. Minler insan o yüzden bu yüzden gelirdi Urmi Gölü'nden faydalansın. Tabii de orada oturur edirdiler, orada kalırdılar, oteller işliyordu. Yani bir pul akışı, pul dönüşü o mentegede
başlanmıştı ve bütün bunlar da Azerbaycan iqtisadını neyini canlandırırdı. O işi, o uzadın yok olması, hele demirəm neler olur Azerbaycan'da bütün mədənlərin işlenmeden daşları, mesela mermeri çıkardılar, ile müstakim gönderirler ayrı şehirlerde, Yazda işleyirler. Yazda ne bileyim, onları parçalayırlar, seyğal verirler, falan verirler. Ama urumu körünün yok olması her şeyden ben milyonlar insanın, binler insanın işini, iqtisadi faaliyetini dururup iqtisadi faaliyetini mesela yoka çıkardım. Bu bir. İkincisini gelip o ikinci meseleye ki ben geçen de buna birdenbire gözüm sataştı. Kuru çay. Kuru göl deyirler ona. Kuru gölün fakat farkı Urmiye Gölü'nden çok farklıdır. Kuru göl çok büyük bir göl değil. 4 kilometre uzunluğunda 4 kilometre enindedir. Yani 16 kilometre mürebbe bunun mesafesi var. Ama şirin sudur. Şirin sudur bu su. Farklıdır o tuzlu sudan. Bunun öz içinde çeşmeleri var. Bu çeşmelerden imkan vardı ki su kaynayacak çıkardı. Bir de ki şibli gerdanesi var da gerdanın şibli diğerleri. O gerdanın şibliden gaz, yağış suları gelirdi. Yani bu suların hamısı cem olurdu o kuru gölün içine ve bu kuru gölün içinde çok çok sayıda balık vardı. Çok. Ay Süleymane, Kuşlar. 200 hani Kuşlar, kuşlar. 200 no canavar burada faaliyet vardı, barınırdı buradan. Hatta bir hatırın ki burada mahacir kuşlar da vardı. Gelirdiler orada oturabilirdiler, uçurdular ayrı yerlere. O ne? Konvansiyon Ramser 1354'te dünya tadına kategorisine soktu. Yani dünya muhiti zisti adını verildi ona. Bu kuru göle. Ve Zih o o yaşam Ziskahi Beynemlil'e adını koydular da Ziskahi Beynemlil'e. Süleyman'ın karar oldu ki onu korusunlar. Rejim-i Cumhur-i İslami zamanı 1373'te de oranı mesela karar oldu ki orada her konu şeyde mesela kuşların vurulması, canavarların kurulması zaten kabağa alınsın. Mesela muhite korunan muhit ilan olundu onun mentebe. Koruk koruk mentegi. Hani koruk mentebesi orada bir şey mesela yok. Burada çok zatlar vardı bu gölde. Bu gölün birinci dedim zaten bu için suyu şirin suydu. İçmeli suydu. Ama ne yazık ki bu içmeli su da ne olur? Kişaverzde işlenirdi. Çeşit gerekmezdi yani. Bu neyifti bu. Duru su. Duru. Aslında onun bir adı da Duru Göl'dü. Onu Kuru Göl değiller. Onun bir adı da Duru Göl'dü. Çünkü suyu çok duruydu. Zülal suydu. Zülal. Temiz su. Ona göre adı aslında biz Azerbaycan'da ona Duru Göl diyerdiler. Kuru Göl değil. Ama sonra onun değiştirdiler ne yol bize adını koydular Kuru Göl ama Duru Göl de esas da. Ve bu hadise bu Kuru Göl'ün kurulmasıyla yine dediğim gibi binlerce iş o mentegeden de yok olur. Ha siz diyebilirsiniz ki o balaca bir gölde yani 16 kilometre mürebbe olan bir gölde ne kadar iktisadi faaliyet olabilirdi ki? Ay Süleyman'ın bunun iktisadi çok çok önemli. Çünkü bunun tarihi var. O turizm merkeziydi de Tebriz'in o gezmeli yerlerinden Bir biri. geçmişi vardı Ay Süleyman'ın. İlhanan zamanına kadar dayanır bunu zaten. Yay ailelerinde İlhanan-ı Moğol buranı otlak ederdiler yayda. Şunun havası çok yakışıydı. Bak yayda o ayrı yerler ne bileyim 30-35 derece olan hava burada hatta ise 20 derece. 19-20 derecedir burada. Böyle yap böyle işçi günleri. Kışta da çok soğuktu. Gardı filandı, Behmandı. Yayda çok adamlar. Bir de transit Tehran Tebriz'de olduğu için. Tehran Tebriz'in transit. Yolun kenarı oldu. Tabiyeten oraya gelirler insanlar.
Yayla var gelirdiler. Orada yine faaliyet. Biliyorsunuz faaliyet iqtisadi bir məntiqede canlılık getirir. Faaliyet iqtisadi bahis olarak o məntiqeye pul yağar. Yağılan pulun bir kısmı da böyle xəştlənər. İl o məntiqenin besle inkişafı için xəştlənər. O məntiqenin ruh tutulsa əkisi için xəştlənər. Ve bunlar hamısı da bahis olan ki, təbii de o məntiqe rüştüdür. Bu məntiqe bu gölün qurulması ilə yine o məntiqenin bir sürü iqtisadi imkanları ortadan yok olur. Hadi siz deyirsiniz ki, rejim neyin olsun? Rejimin məsuliyyəti var. Məsuliyyəti var ki, belə yerleri qorusun. Necə qoruya bilər? Min dana yöntem var, min dana usul var, min dana yol var. Bunların qurulmaması için, bunların mesela suunun devam etmesi, axıntılarının devam etmesi için. Geçen de söhbət buydu ki, xop, niye bir belə baraj qeyrilib, bir belə sert vurulub Urmu Gölünün ətrafında, niye o sertler açılmır? Niye o sertler açılmır da ki, beş olmasa bir miqdar su geçsin, o sertler açılsa bir, biraz orada xop, təbii de su çoxular. Zaten sertlerin vurulması iştibahıdır. O məntəqədə o sertler vurulmamalıydı. Hesab olunandan sonra sert vurulur. Sen indi sertli vurursan, Amerika'da geçen de bir programda da bizimle beraber dedik ki, Amerika'da bir sürü sertler yıkılır. Yani zamanın, yani pul verilir devlet hükümet, pul kaşıyıcı sertleri yok olasın. Çünkü sertler hesap şöyle gereği olan. Halbuki sert içi Amerika'da mesela 100 yıl hizmeti vardı. 100 yıl hizmet edeyim. Bizim İran'da bu sertlerin çoğu hesapsız, kitapsız giyirilir. Bak İran su içsi bir mertebe. Buradan bir sert bırak burada. Bak bu sert mesela değil, su çok sertin dalında yama oluyor. Aşırı imanı buhar oluyor. İran içsi mertebedir. İçsi mertebesinde suyu bir yerde biriktirip saklamak bahis olan ki buhar olur o suyun hiç olmasa yüzde ne bileyim 30'u buhar olup yok olur. Buhar olup yok olan suyun faydası da olmaz. Bir de şimdi sosyalde de İran'da keşaverzinin, ziraatın büyük bir kısmı da bu sulardan təmin olunur. Halbuki məmulən gerek şorba istifadə olunan bu suların çoxu. Ne yazık ki keşaverzdə faydalanılır. Ve keşaverzdə zaten bütün bu faaliyetlere rağmen canlanır. Bəzi zatlar vardır ki, bizim yani Azərbaycanın iqtisadi vəziyyətinin asılıymalı. Biz Təbriz qotb sənəti deyilir Təbriz. Ama qotb sənəti ki, sənətdən də pek bir şey kalmıyor. Maşın sazısı vardı, traktör sazısı vardı, petrokimisi vardı, bir sürü şeyler vardı. Yavaş yavaş onlar hamısı köhnelerdi. Köhne olup ayı Süleyman. Ay düşür, bağladılar onları o karxananı. Dünyanın hiç yanında ana sənayi zat eləməzlər. Aradan aparmazlar. Onu təbdil elərlər. Təbdil elərlər başqa bir karxanələrə ki modernləşər. Məsələn, məsələn götürdülər, apardılar Vəraminə. Çox maraqlıdır. Məsələn, bir fazı qaldı orada kombayn sazla o böyük traktorları apardılar zata Vəraminə. Halbuki onların yerlerinde ne tiktiler, ne iş gördüler? Pasaj, pasaj, uçan. Yani hep bir tane karxananı uçurduk, yerine düşen tükelir. Bu maşın sazını biliyorsunuz ki, xüsusi sazelerdi, yani xüsulat elerdiler. Bir sürü adamlar geldi, onun birçok yeri alırlar, xüsusi sazda. Onun yeri için alırlar, sanayi geliştirmek için değil, modern sanayi yaratmak için değil. Halbuki dediğiniz gibi kod ve sənəti desin ki, bu da modern sənayi qurasan. Bir maşinalatın belli bir ömrü var. O maşinalat o ömründə sonra zaten değişmelidir. Taza teknolojiyle. Bolbrenç sazı Təbriz Almanın Bolbrenç sazısından rəqabət edilir. Ama indi deyelim ki, vəziyyəti ne olur? Fəslər hamısı göstərdi ki, sanki Azərbaycana bir qəsidli olaraq Azərbaycanda pul dolaşımını, o pul, mesela gərdiş pulu azaltmaq için sanki bir siyaset uygulayırlar.
Bak bu memleket bizim Azerbaycan'ın bir sürü cavan Niru karını. Şu cavan bile biliyorsunuz indi iktisatta biz kadim diyardık. Pul, iş, tabiat. Bunlar üçü birleşer tuğlit pulzacılar. İndi Süleymani. Niru-i insanı dediğimiz bu obursa amillerden daha çok muhimdir. Dünyada da. Niru-i insani mutexassis, Niru-i insani mudir. Ve bizim İran'ın tümünde zaten genelinde en büyük mesele mudiriyet meselesidir. Bizim Azerbaycan'da yetişen, danışkanlarında yetişen, hatta öz imkanlarıyla yetişen, belki yurt dışında eğitim görüp dönenlerin birçoğu Azerbaycan'ın özünde cezbolmurlar. Çıkırlar Azerbaycan'dan, o da bir siyaset neticesinde. Gedirler ayrı yerlerde, iş tapırlar ayrı yerlerde, kalırlar. Bunlar gedenler Süleyman'ın dalınca ailelere, hanıvadelerini götürüp apardılar. Bu aile hanıvadı ceden de bir sermaye yedir, bir nirvi kar yedir. Bak Vezaret-i Kar'ın öz tezadinden ben size hıfet edeyim. Her il bu mesela 10 yıl bundan kabağın amarıdır. Belki şimdi çok değil. Bir her il Azerbaycan'ı şerhinden 250 bin nirvi kar İran'ın uğursu mentalarına göç edilir. 250 bin nirvi kar. Kopsi. Düşünün ki eğer bu karar olsa bu Azerbaycan'ın özünde kalsa, bu Azerbaycan'ın özünde bu yaratılan sermaye ile orada kaçlansa, temin dediğimiz kimi, Kuru Göl kimi, Urmiye Denizi kimi, Urmiye Gölü için, bunların dubarı kademati faaliyetleri, Tovsa Etapsa, Roşte dese, bu da gerdeşe pul olsa, sermaye kuzallığı olsa, otel tikilse, faaliyet çoğalsa bu canlanır, iktisat canlanır. İktisat yanlandığında iş imkanı yaranır. İş imkanı yarandığında refah gider yukarı. Refah Camen Tosiye iktisat, gider. sonra Tosiye siyasi yaranar Evet. ve Camen. Ay Süleyman'ı biliyorsunuz ki bilahare bütün dünyada olduğu için İran'da da vaziyet bu için tabaki mütevessit dediğimiz ya, orta sınıf tabaki mütevessit için siyasete dikalet eder. Tabaki mütevessit için tesir koyar siyasette. O iktisadın canlanması, iktisadın dolaşması, dolanması, iş imkanının yaranması, mütevessit tabakanı, orta sınıfı, orta tabakanı canlandırır. Bu orta tabakanın canlanmasıyla ki Azerbaycanlı ağzını açıp hakkını ister. Artık Tehran'a baş vermez. Artık Tehran'a hem demez. Ona göre ki, bence ona göre ki, Azerbaycan Rıza Şah zamanından bu tarafa ele oynayıplar. Her zadımızda Azerbaycan oynayıplar. Görüp de örneğin misal verildi. Sen dünyanın neçe tane şor gölünden biri de Urmi Gölü'dür. Dünyanın en büyük göllerinden biri de. Şimdi bunun yok olunması hamımız neydi? Narahat edeyim. İkinci, Kuru Göl'ün yok olması. Çip bu da bilirsiniz hem Tebriz'in 40 kilometrinde Tebriz Kelanşehir sayılır. Tebriz'in 40 kilometrinde ne bileyim Bostanabad'ın zaten bunun etrafı o kadar hoştu ki Süleyman. O kadar sersebz bir mantığıymış ki zaten Bostanabad adı da oradan gelir. Oranın meşhur bir hıyarı vardı. Gülbeser diyordu o vakit biz. Geldi. Başka hıyarları vardı bile. Bostanabad'ın acayip bir hoş menzere yerleri vardı. İnsanlar diyelim orada o menzereye bakarlardır. Aydüştür. Ben orada da çok olmuşam. Orada Ben olmuşam. O yani Tebriz'in yolunun üstündeydi. Maşınla ciddi Hayır. orada dayanıp hemşe bir Hani o çay. çeşmeleri var, içli suları var. Onların birisi şey, hem mesela şeyi dermanı zaptları var. Yani ben zor o mentegelerin canlanması iktisadı canlandırır. O mentegelerin yok olması iktisadı öldürer. İktisadı yok eder. Ya bütün de bunlar bahis, iktisadın canlanması da bahis olar ki bu mentege
Rushd'ler, Tocqueville'ler. Tocqueville'yi biliriz. Tocqueville iktisadı dalınca Tocqueville siyasi getiren. Tocqueville siyasi yavaş yavaş insanlarda proses ortaya koyar. Yani sual ortaya koyar. Niye böyle oldu diye sual ortaya koyar. Ve bu da istibdat rejiminin cinnu bismillah'ı da korkar. İstibdat rejimi hemşe sualdan korkar. Eğer bir sual olmuş olsa ondan mehcet eder istibdat rejimi. Ona göre bu Esad istibdat rejimi belə məntəqələri ki, onlarda zərfiyyət var, potansiyel vardı ki, ictimai fəaliyyət eləsinlər, siyasi fəaliyyət eləsinlər, onların ilk başta iqtisadın çökərdir. İqtisadın yox edir ki, onlarda bir fəaliyyət baş göstərməsin. Bir fəaliyyət siyasi baş göstərməsin. Onun için o çok bir hassas məntəqidir. İkinci yönümüzdür mütəssifane. Bu tarixdə biləxərə bizim malımızdır, bizim yerimizdir, bizim qəlbimizdir. O gözəllikte yerlerin yok olması bizi kalbden sanki vururlar, bizi dövürler. Bakın, hakkımız bu değil. Hakkımız budur ki, öz yerimize sahip çıkalım. Öz yurdumuza sahip çıkalım. Cenab-ı Süleyman. Tam Bu doğru. Tam doğrudur. Bizim Təbrizimiz ve kullanan Azerbaycanımız həmişe İran'da büyük əhəmiyyətli bir siyasette, iqtisadda ve ictimai hareketlerde birinci nəqşi olur. Yani. İndi bu vəziyyətə qalmağa Azerbaycan'ın burada əmd vardı. Burada bir qoru qəsib bir qoru siz qəsiddi hərəkət edirlər. Bizim Təbrizin özünü siyasi məktəbi, ictimai məktəbi həmişə birinci olubdur İranın Ben. siyasi dairəsində və ictimai dairəsində. İndi bu günləri İranın ən dalı qalmış, ən geri qalmış bir bölgəsi Azərbaycan sayılır. Mütəəssifane. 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 Azriban Erdebil ustan diye Azərbaycan. Elə azadın Azerbaycan'ın balansında həmişə cad Ben. olmuştur. Bir de aile ustan olubdu. O. Azerbaycan'ı parçalamak için gelirler burada bölürler. Ustan ustan edirler. Çok birlik, o bütünlük, o beraberlik yok olsun. Yani o beraberlik yok olunca onlar daha çok hakim olurlar. Biliyorsunuz 31 ustan edirler. 31 tane de paygahı sipah edirler. Yani her ustanın bir tane de paygahı sipahı var. Yani o sipah da fikirlenmiyor o ustanı korumak için. O sipah o ustanı taptamak içindi. Serdu. Taptamak için teşkilat Serdu. grup. Ben Süleymani ne yazık ki o Ustan Erdebil o maharetleriyle biliyorsunuz ki cismi cihetten de Erdebil insanları güçlü kuvvetli insanlardılar. Ve o Erdebil İran denilen o memleketin 31 ustanının yoksul ustanlarından biriydi Süleymani. Yok Çok en yoksul en ustanı. yoksul Hatta ustanlarından. mesela Yazden ondan sonra Ben. zaten o Yazda ay düşür. Hiç satış yoktu. Öyle hiç satı yok. Halbuki Çevirdi. bütün de imkanlar var. Hem basamak insanlar var, hem tavana insanlar var, hem fiziki olarak güçlü insanlar da onlar. Ha, fiziki güçlü olan, o zihni de güçlü olan. Yani her yönüyle Erdebil buna müsaitti ki orada sermaye kuzalı olunsun, orada Roşt iktisadı olsun, Tosya iktisadı olsun. Ama bu olmuyor. Niye olmuyor? Bu. Kesin. Muğan, ki mən özüm oralıyam, əkinçi zatdır. Ənbari qəlliyi İran Ben. zat olur. Və ənbari pəmbi İranda oradır. Ben. Həqiqətən, yəni təəssüflə pəmbə ev elən pambıq ki, əkilir, ay düşdür. Pamuk yeniden gene de açılıp Şəhrivərdən sonra gene de zad olacak, bərdaşt olunacak. Yani payızın evvelinden İran'ın zadın Mığanın pamuğu götürülür. Hele pamuğun pulunu vermeyipler. Hele düşünce bu pamuk hara girdi. Mesela İsfahan'a, bu şehre, o yüzden bu yüzden girdi. Karxanahay pembe paçkoni
Bir dənə rəngdəki bafəndəki yoxdur zətdə. Halbuki o qədər olan ya yəzdə qoyublar. Rəngdəki bafəndəki yəzdə gedir, İsfahana gedir. Bizim zətlarımız, bizim sənayi. Baxın, görün nə qədər bu millətə bu faciədir. Həqiqətən fəqri, fəlakəti bunlara təhmil edirlər. Bizim meşkində kətlərimiz vardı ki, ay düşdür, sən 5 dənə kişi tapa bilməzsən orada. Mən hamı iş üçün o özümüzə gedib də. Gedibdi hara İspana, gedibdi Məşədə, gedibdi. Yəni, əmələn o siyasət ki, bu günləri aparırlar, o siyasət budur ki, Azərbaycan boşalsın. Ay Süleymanım, bu siyaset inci siyaset değil. Bu 100 ildir bu siyaset. Bu siyaseti de məxsusən elə hələ Cumhuriyyə İslamı gələndən sonra belə oldu ki, xoq, belə ədl İslamı de, ədalət, qist, əli de filan de vərdir. Bunlar hamısı gördük ki, hava sözler. Ay düşdür, baxın, bu zat ki, hökumət gələn, bizim hökumət əvəz olub. Şah gedib, şeyh gəlib. Həmən, amma sistem əvəz olmuyor da. Heç əvəz olmuyor. Heç o sistem təbiiz o. Təbiiz o. Nə midonəm, sərkub o. Nə mənə yerindədir. Çomaq yerindədir. O çomaq ki, Azərbaycanın başına vırırdılar. Həmin çomaq. Səttarxanın da başına vırırlar. Şeyx Məhəmməd Xilvaninin da başına vırılıb. Cadın da başına vırılıbdır. Peşələrinin də başına vırılıb və şəriət mədarı da vırılıb. Bəli, həllə də vurulur. Sazmanı mücahidini xalqı deyirlər ki, qoya terrorist bir zatdır, təşkilatdır. Bizim işimiz yoxdur. Biz o işlərə girmirik ki, ay Allah, həqiqətən terrorist ya terroristdir. Bizim işimizdir, bizim sözümüzdür. Dəyərləndirmirik. Biz öz işimizlə məşğuluq. Yəni, o mərkəzgərə, hakimiyyətin o mərkəzgərə zatlarından bizim işimiz yoxdur. Baxın, sazımanı mücahidin xəlqi ki, bunlar deyirlər ki, güya teröristdir filandır, bir iddə farslardan etiraz edir. Siz bir dənə farsı tapın, Pişəvərini müdafiə eləsin, Şeyx Məhəmməd Xiyabanını müdafiə eləsin, Ağay Şəriyyət Mədarı hərəkətini zat eləsin, müdafiə eləsin. Müdafiə etməyiblər. İndi bunlar düşünürlər. Hətta Ağay Fərrux Nükətar təzəlikdə bir dənə zat qoymuşdu. Dedi, biz şəriət mədarı hərəkatında səhv eləmişik. Dedi ki, Ağay şəriət mədarının o hərəkəti çox belə mütərəqqi bir hərəkətiymiş. Nə istəyirdi? Əncümənhay əyaləti vilayətini istəyirdi. Ondan sonra deyirdi ki, Azərbaycanda Beqolu vilayəti fəqih düz deyil, vilayət fəqih kulli İrana istəyirdi. Şəriət mədariyə deyirlər təcziyyətərə. Şəriət mədari ki, Pişəvərinin qabağında dayandı. Hər şey yaxşır, amma təcziyyətələb yaxışmaz o adama. Və həqiqətən, təcziyyətələb heç, bu adam Əncümənhayi əyaləti vilayəti bir məsələdir ki, bizim cəmiyyətimizdə problem olubdur. Bəli. Bu problem təqsimi qudrət o sirvəti məmləkət adilana olmayıbdır. Hər halda ay düşdür, çox gözəl bu, iki dəqiqəmiz qalır, bir dəqiqəsini sən danış, bir dəqiqəsini mən çox da olun. Biz bu inki programımızın nəticəsi bu oldu ki, gerçəkdən də bunu biz zat demirik, yəni oturub burada tərəf tutmuruq. Bəli, bağlıyət budur ki, Azərbaycan iqtisadını çökətmək üçün sanki Tehran əlindən gələn eləyir. Bax, o Urmi gölümüz, bu quru gölümüz. Ki, dedim, bu quru göl, əsasda deyirlər quru göl. Bu imkanlarını yox edəmək, Azərbaycanı çökətmək deməkdir. Bəli, məhv edəmək deməkdir. Azərbaycan məhv olduğu sürəcə də bəllidir. Göklər başlar, o izə getmələr başlar, bu izə getmələr başlar. Bax, boşaldılma başlar. Əgər Urmi gölünün
bu belə cərəyan edir, belə devam ederse doğrudan da mən demirəm bu nümayəndə məclis deyil. Deyir ilk etapta 5 milyon insan diye o yüzden bu yüzden göçmek mecburiyetindedir. Yani bunların hamısı gösterir ki elə bir qasid var. Elə bir ki bir qasidli bir hədəf var. Bu hədəf də bu günkü dünənki hədəf deyil. Bu illərdir bu hədəf Çok idaməsi sağ ol. var, bu hədəf ilə devam edir. Düzdü, tam düzdü Səttarxanın Məşrutiyyətdə nəqşi və Nehzət-i Rövşənfikriyə İranda və modernizmin İrana gəlməsinin başlanışında çox böyük nəqş olubdu. Onun siyasi qolu yox, bəlkə Nizami qolusunun rəhbərliyi Səttarxan edibdi. Hər halda umut edirəm ki, bugünkü proqramımızdan xoşunuz gəlsin və bizim belə bu proqramları yaymaqda rica edirəm dostlarıza, yoldaşlarıza, qohumlarıza, evlatlarıza bizə yardımcı olun. Sağ olun, şad yaşayın, gələn proqramlarımıza qədər.